Batumi şəhərindəyik və bu gün Toyota Corolla Cross avtomobilinin görüntüləri ilə tanış olmuşuz və bu avtomobil hibrid texnologiyaları əsasında 2000 kub santimetr mühərrikə malikdir, 197 ak gücü səviyyəsindədir. Corolla həvəskarları artıq belə bir avtomobili də görəcəklər. İndiyə kimi sedan tipini idarə edirdilər. Artıq crossoveri də bu gün sizin ixtiyarınızdadır. Qiymət təxminən 30 min dollardan başlayır, 35 min 800 dollara qədər Bakı şəhərində siz bunu əldə edə bilərsiniz. Yəni komplektasiyadan asılı olaraq sadə, orta və full komplektasiyalarda texnologiyalar dəyişir, yəni təqdimatlar dəyişir. Avtomobildə ümumi olaraq yəni full komplektasiyada 12 kamera var və 12 sensor və təxminən yarı avtomat parklanma mövcuddur. Yəni sürücüyə ən azı bir 50% köməyi dəyir ki, siz avtomatik rejimdə avtomobili park edə bilərsiniz. Və bir neçə yer var ki, siz orada daimi avtomobili park edirsinizsə, növbəti dəfə həmin əraziyə gələndə artıq avtomobil onu yaddaşda saxlayır və sizə öz yardımını göstərir. Toyota'nın təqdim etdiyi G-Mail təhlükəsizlik sistemi bu avtomobildə özünü göstərir və sürücüyə qəzadan yayınmaq üçün bir neçə şans verir. Sürücü diqqətsizlik göstərsə belə avtomobil o maniyəni dərhal hiss edir və şanı müvafiq olaraq deyək ki, maniyə soldadırsa sağa qaçırda bilir, sola qaçırda bilir. Digər tərəfdən əziz dostlar, biz Toyota Corolla Cross avtomobilinin və yenilənmiş Toyota Corolla avtomobilinin test drive-ına başladıq və Batumi-də gözəl bir yolla, belə deyək də, aşırımlarla yola çıxmışıq. Sükan arxasında Formula 1 uzmanı Rəhim Aliyev. Eşq olsun Rəhim müəllimə. Salam edir dostlarımız. Və mən Elməddin Muradlı. Rəhim müəllim düzdür, hələlik Toyota Corolla'nın 4-cü nəsli ilə yola çıxıb, amma birazdan biz yenilənmiş Toyota Corolla'nın 5-ci nəsli hibrid versiyasını test edəcəyik. Eyni zamanda Toyota Corolla Cross avtomobilinin hibrid versiyası, yəni bu onsu da hibrid mühərriklə daha çox maraq doğurur. Həm də benzin mühərriki də var. Hər ikisini test edəcəyik, daha doğrusu hər üçünü, köhnəni və yenini. Qafqaz tərəfindən Gürcüstanın Batum şəhəri yaxınlığında təşkil olunmuş tədbirdə iki avtomobilimiz nümayiş olunur. Bunlardan birincisi dünyada 50 milyondan çox satış rəqəmlərinə sahib olan əfsanəvi yenilənmiş Corolla modelidir. Digəri isə bu ailənin yeni üzvü olan Corolla Cross modelidir. Hər iki modeldə də Toyota'nın ən son təkmilləşdirilmiş 5-ci nəsil hibrid sistemindən istifadə olunur. Yenilənmiş Corolla'da artıq 1.8 litrli hibrid mühərrikin gücü 14% artılaraq 140 at gücünə bərabərləşdirilmişdir. Eləcə də Corolla Cross modeli Toyota tərəfindən gənc ailələr üçün nəzərdə tutulmuşdur. 2 litrli hibrid mühərrikə sahib olan Corolla Cross modelinin at gücü 197-yə bərabərdir. Hər iki model barədə ətraflı məlumatı maraqlanan şəxslər Toyota'nın Azərbaycandakı rəsmi dealerlərini əldə edə bilərlər. Toyota Corolla Cross avtomobilini artıq canlı şəkildə təmasa keçərək hiss edirik. Sükan arxasındayıq və bu avtomobilin testi bizdə çox müsbət fikirlər oyatdı. Mən ilk növbədə əyləc mövzusuna toxunmaq istəyirəm. Yəni, sürətli yolda təxminən 90-100 km sürətlə qəfil tormozlanmanı yoxladım, test elədim. Çox əla, çox keyfiyyətlidir və məlumat üçün bildirim ki, Toyota hər zaman əyləc sistemi ilə bağlı qüsurlara, nöqsanlara və müasir texnologiyalara diqqətlə yanaşır. Hal-hazırda biz Toyota Corolla Cross avtomobilini yolsuzluq şəraitində idarə edirik. Bir torpaq yoldur. Palçıqlı yoldur. Demək olar ki, avtomobilin askılarından biz narazılıq hiss eləmirik. Hər hansı bir narahatlıq hiss olunmur. Sükan necə varsa qalır, yəni qaçmır. Bəzi avtomobillərdə görürsünüz, sükan təkərə tabi olur. Təkər hara dönürsə, o da ona təslim olur.
Ama sükan yerindədir. Biz avtomobilin interyeri ilə bağlı da qısaca məlumat verə bilərik ki, çox rahat, konfortlu bir şərait yaradılıb. Əslində, yəni Toyota Corolla ilə eyni bir sistemi görürük. Sadəcə monitorlarda və panorama lüklar eyni zamanda digər təhlükəsizlik və gözəllik qatan elementlərlə biz bunu müşahidə edə bilərik. Avtomobilin belə deyək də, əl əhliyyət sistemi sadəcə bir düymə ilə idarə olunur. Geriyə hərəkət sərt yoxuşlarda avtomobil geriyə hərəkət etməsin deyə bu düymədən istifadə edirik. Eyni zamanda burada E-Mod sistemi var və bu sistem onu bizə təlqin edir ki, biz deyək ki, evimizə yaxınlaşırıq, məhəllədəyik və bu sistemə keçməklə avtomobili benzin mühərikindən tam ayırırıq. Elektrik mühəriklə, yəni səssiz şəraitdə, deyək ki, yay vaxtıdır, kimisə pəncərəsinin qarşısında mühərikin o səsini hiss etdirmədən maşını park edirik. Sürüşməyə qarşıdır və sürüş modudur. Bunu da buradan müəyyənləşdirib seçə bilərik. Təhlükəsizlik elementləri və interyeri, eksteriyeri Corolla həvəskarlarının diqqətini sözsüz ki, çəkəcək və yəqin ki, həvəsində olanlar maraqlanacaqlar və bizim Avtosfer kanalında, istər Facebook-da, istər Instagram-da, istər YouTube kanalında siz bu barədə ətraflı geniş məlumat ala bilərsiniz.